Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Türkiye'de baş vermiş zelzelede helak olan Azerbaycanlı tələbələr Samir Quliyev, Şahin Vəliyev, Umam İsmaillı ve Gündüz Nəzərzadənin cənazeleri Bakıya getirilib. Reportun məlumatına göre cənazeleri Heydər Əliyev Beynəlxalq Havalimanında mərhumların yaxınları karşılayıb. Hatırladık ki, Malatya şəhərindəki İnönü Üniversitetində təhsil alan Azərbaycanlı tələbələrin meyitləri uzun müddətli axtarışdan sonra fevralın 14-ü tarixində tapılıb. Qeyd edək ki, fevralın 6-sında ocağı Türkiyənin Kahramanmaraş şəhərinin Pazarcıq rayonu olan 7.7 magnitatul və 9 saat sonra episentri eyni şəhərin Elbistan rayonu olan 7.6 magnitudalı 2 zəlzələ olub. Güclü yeraltı təkanlardan sonra bölgədə 6.6 magnitudaya dək yüzlərlə avtoşoklar qeydə alınıb. Təbii fəlakət nəticəsində 35.418 nəfər ölüb, 105.505 nəfər yaralanıb. Hazırda 13.208 yaralının müalicəsi xəstəxanalarda davam etdirilir.